Şuşada piyadanın vurulması ile neticelenen yol qazası baş verib. Rayonun yuxarı Tala kendi ərazisində baş veren hadisədə kənd sakini Şabanov Oruç Abdülməcidoğlu idarə etdiyi Nazlifan markalı avtomobillə hərəkətdə olarkən yolu keçmək istəyən piyada yuxarı Tala sakini 22 yaşlı Həmzəyeva Məryəm Nəriman qızını vurub. Qəzadan sonra Həmzəyeva Zakatala Mərkəz Rayon Xəstəxanasına aparılıb. Xəstəxanada ona ağır kəllə beyin travması və beyin əziyi diagnozu qoyulub. Onun müalicəsi xəstəxananın reanimasiya şöbəsində aparılır, vəziyyəti ağır olaraq qalır. Dün akşam radələrində avtokaza nəticəsində xəsarət almış 1996-cı il təvəllüdlü Həmzəyev Məryəm gətirilmişdir. Xəstə qəbul olarkən vəziyyəti ağır, huşu sopurdu. Müayinələr zamanı xəstəyə ağır kəllə beyin travması, beyin əziyi diagnozu qoyulmuşdur. Xəstəyə ilkin tibbi yardım göstərilib, hal-hazırda vəziyyəti ağır, reanimasiya şöbəsində müayinə və müalicəsi davam olunur. Faktla bağlı Zakatala rayon polis şöbəsində araşdırma aparılır. Jale Bayramlı, İlkin Akifoğlu, Səstəvə, Zakatala.